Məsələn, ola bilər biri üçün desin ki, necə olur bu şeyin burasından istifadə elə, burasından istifadə eləmə. Bu necə ola bilər? Bunun misalı, analoqu çox dəyətlidir. Məsələn, üzüm ən yaxşı meyvələrdən biridir, ən yeməli meyvələrdən biridir, ən xeyirli meyvələrdən biridir. Tərkibi nələrdir, hamının da xoşu gəlir. Və fikir eləmirəm, elə bir adam tapılsın ki, üzümdən onun xoşu gəlməsin, məsələn. Amma görürsünüz, onu da məhdud həddə istifadəsinə icazə verilir. Yəni, elə üzümdən hər şey düzəldə bilməzsiniz. Üzümü belə meyvə kimi, ondan sonra yavanlıq kimi belə yiyə bilərsiniz, üzümün özün. Üzümün suyundan sirkə düzəldə bilərsiniz ki, xeyirlidir, hətta məsələn, bəzi hallarda istifadə eləmək məsləhətdir. Amma ondan sonra üzümün istifadəsində, məsələn, üzümün suyundan şərab çəkmək, onu görsün, şəriət qadağan eləyib, elə əqlən də xoşa gəlməz şeydir. Niyə? Çünki əqlindən ziddidir o iş. Yəni, şərab əqlindən ziddidir. Məsələn, bir şey ki, mənə ziyan verir, mən ondan düşmənəm. Bir şey ki, mənə əziyyət verir, mən ondan düşmənəm. Kim məsələn, ağcaqanadı gedir, tutur, gətirir, özü ilə yatırdır. Hamı qovur, evdən çıxardır. Niyə? Çünki ağcaqanad ona ziyan verir. Yaxşı? Hə, o insana ziyan verən şey insan ondan nədir? Ziddidir. Hətta insan bədənin orqanlarının, daxili, xarici orqanlarının, o hüceyrələrin içərisində hətta onların özünün ayrı-ayrı hissələri ayrı şeylərə həssasdır. Məsələn, görürsən, insanın məsələn, bir orqanı hansısa mikrofu qovur, onunla düşməndir, onu qovur, qoymur bədənə daxil olsun. Yaxşı, üzümün məhsullarından da biri birbaşa ağlın özü ilə düşməndir. Niyə? Ağlı zəiflədir, ağlı aradan aparır, insanın ağlını əlindən alır saatlarla. İnsan nə danışığın bilmir, nə hərəkətin bilmir, yeriyə bilmir, ondan sonra filan bəsməkən. Bəs hətta şəriət də nədir bunu inkar eləməsə, bu ağlın düşməni də. Bizim idarə edicimiz ağıldır. Bizim üstünlüyümüz ağlımızdadır. Başqa məxluqatdan seçilməyimiz, Quranda Allahın dilinə dəfələrlə belə əzizlənməyimiz bizim o ağlımıza görədir. Üzümün də həmin məhsulu bizim birbaşa ağlımızı əlimizdən alır. Deməli, özümüzsiz hələ ağlımız nədir? Onunla nədir? Ziddidir. Ağlımız onunla ziddidir. Ona görə ağlımız onunla düşməndir. Görsən, şəriət orasına neynəmir və şəriət də deyir ki, bəli, bundan istifadə eləyə bilərsən, bu formada istifadə eləyə bilərsən, amma bu formada istifadə eləyə bilməzsən.